Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatində xoş gördük hər birinizi, sizinlə mən Elçin Əmzadə və verilişimizin bugünkü qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəylidir. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Gültəkin xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə, sağ olun, yaxşı olun. Yaxşı olun. Gültəkin xanım, ilk sualım əlbət ki, baykotla bağlıdır. Niyə görə seçkilərə qatılmırsınız, niyə görə baykot? Əslində, mən sualı belə qoyardım ki, daha doğrusu sualınızın cavabını belə başlayardım ki, biz seçkilərə qatılırıq, ancaq yetər ki, seçki olsun. Biz sadəcə seçki adlanan bir tamaşaya qatılmırıq, bu tamaşadar rol almaq istəmirik, nə onun kütləvi səhnələrində deməli, arxa fonda oynamaq istəmirik, nə onun baş rolunu oynamaq istəmirik. Biz halal seçkidə böyük məmnuniyyətlə iştirak etmək istəyirik və əgər ölkədə tam halal yox, yəni seçkiyə bənzər bir proses baş versəydi belə, biz həmin seçkiyə qatılardıq. Siz bilirsiniz ki, biz Milli Şura olaraq bir neçə şərtlər irəli sürmüşdük bu seçkiyə qatılmamız üçün. Bu seçkiyə qatılmamızın ön şərtləri idi və sonradan da bəyan etdik ki, ön şərtlərin heç də hamısının reallaşmasını tələb etmirik. Yəni, 7 şərt var idi, ancaq sonradan bildirdik ki, hətta bu şərtlərin ikisi gerçəkləşsə belə, yəni əslində çox rahatlıqla gerçəkləşə bilən şərtlər idi. Birincisi, siyasi məhbusların azadlığa buraxılması. Onsuz da bilirik ki, Azərbaycan hökumətinin beynəlxalq təşkilatları qarşısında öhdəliyi var. Onlar bilirik ki, qeyri-rəsmi mənbələrdən də bilirik ki, onlar qısa bir müddətdə siyasi məhbus problemini qapatmağı düşünürlər. Çünki başqa artıq yol da qalmayıb, başqa çarə də qalmayıb. Ona görə də bu problemi həll etsəydilər və sərbəst toplaşma azadlığını təmin etsəydilər. Milli Şuraya demirik Bakının mərkəzində, bax elə həmişə imkan verdikləri o məhsul stadionunda toplaşmaq üçün imkan versəydilər, bu hüququmuzu tanısaydılar, biz o seçkilərə qatılardıq. Yenə də şərtlər bərabər olmazdı, yenə də söhbət azad və ədalətli seçkilərdən getməzdi, yenə də söhbət normal seçki mühitindən getməzdi, amma heç olmasa bilirsiniz, biz düşünərdik ki, ayağımızdakı olan zəncirlər qalsa da əlimizdəki o buxovları açıblar. Biz hardasa bir hərəkət edə bilərik, hansısa fəaliyyət imkanlarımız yaranıb. Amma indiki halda bizim hətta sərbəst toplaşma hüququmuz, məhsul stadionunda, bircə o məhdud stadionda yığışmaq hüququmuz da əlimizdən alınıbsa və ölkədə bu qədər siyasi məhbus varsa, bizim əqidə dostlarımız siyasi mövqelərinə görə həbsdədirlərsə, seçki komissiyalarının tərkibi paritet əsasında təşkil olunmayıbsa, ümumiyyətlə ölkədə seçki adına heç nə yoxdursa və o seçkini işıqlandıracaq media yoxdursa, media baskı altındadırsa, bütün hüquqlar və azadlıqlar boğulursa, belə şəraitdə seçkiyə qatılmaq sadəcə olaraq o siyasi qüvvənin və həmin o fərdin, individin özünə hörmətsizliyi deməkdir, siyasətçinin özünə qarşı hörmətsizliyi deməkdir. Biz özümüzə o minimum səviyyədə hörmət tələb edirik hökumətdən ki, heç olmazsa biz o seçkiyə qatılanda bərabər seçki şərtləri olmasa da, normal seçki mühiti olmasa da, ən elementar bu rüşeym halında da olsa hansı bir imkanlarımız olsun. O imkanlar olmayandan sonra bir daha deyim ki, biz bu imitasiyada, seçki tamaşasında iştirak etmək niyyətində deyilik və mənə elə gəlir ki, bizim mövqeyimizdə cəmiyyət kifayət qədər anlayışla qarşılayır. Burada baykotdan sonra belə bir sual çıxır meydana ki, sizin baykot qərarınız sizə elə gəlmir ki, iqtidara sərf edir. Çünki qəbul olunmalıdır ki, Milli Şura çox böyük qüvvədir və kifayət qədər qatılsaydı, kifayət qədər hakimiyyət üçün baş ağrı ola bilərdi. Mən sizə təşəkkürümü bildirirəm ki, siz Milli Şura haqqında bu fikirləri səsləndirdiniz, bizim cəmiyyətdən, xalqdan yüksək dəstəyimiz olduğunu etiraf etdiniz, bildirdiniz. Sizin elə kanal 13-ün keçirdiyi sorğularda da bu açıq-aşkar görünür ki, xalqın böyük əksəriyyəti Milli Şuranı dəstəkləyir, onun mövqeyini dəstəkləyir. Ancaq bilirsiniz, bu ictimai dəstəkdir, bu xalqın rəğbətidir, xalqın sevgisidir. Bu sahədə biz təbii ki, öndəyik, bu sahədə biz hakimiyyətdən də çox-çox öndəyik və bununla fəxr edirik. Ancaq inzibati resurslara gəlincə, güc müstəvisinə gəlincə, biz Azərbaycan hakimiyyəti ilə müqayisədə çox-çox zəifik. Bizim nə hakimiyyətdə olan inzibati resurslarımız qədər, onların heç 10-da biri qədər resursumuz yoxdur, nə o seçkin təşkil etmək üçün hansısa başqa imkanlarımız yoxdur. Məsələn, bir faktı deyim sizə, o seçki məntəqələrində seçkinin taliyi seçki qutusunda həll edilmirsə, insanların səsi ilə həll edilmirsə,
inzibati müdaxilə ilə, polis müdaxiləsini həll edirsə, Milli Şura burada nə edə bilər? Məsələn, müxalifət liderlərinə qarşı, Əli Kərimliyə qarşı, Tofiq Yaqubluya qarşı, İbrahim İbrahimliyə qarşı işgəncə verən, bundan çəkinməyən polisin qarşısına müxalifət kimi çıxara bilər və necə çıxa bilər? Təsəvvür edin, o situasiyanı təsəvvür edin ki, məntəqədə səs vermədir. Hətta insanlar gəliblər, insanlar hardasa bu seçkiyə inanıblar, gəlib səs veriblər və o məntəqədə seçki bitəndən sonra deməli, məntəqənin sədri protokolları götürür, çıxır aradan gedir dairə seçki komissiyasına ki, orada rəqəmlər yazılsın və bu zaman onun qarşısını almaq istəyən müşahidəçilər o meydana çıxır. O müşahidəçilər təbii ki, polis müqavimətinə rastlaşacaqlar. Polis bu imkanları onlara verməyəcək, onlar heç söz desinlər. Hətta bilirsiniz, seçkilərdə o deməli, seçki bülütenlərin sayılmasına tərəf boylanmaq da qadağandır. Yəni, müşahidəçilər bəzən boylanırlar ki, görsünlər orada nə, onu belə dairə komissiyasının, özür istəyir, məntəqə seçki komissiyasının rəhbəri qadağan edir və polislə hədələyir ki, siz müdaxilə eləməyin, bura boylanmayın, bura baxmayın. Biz nə deyiriksə, onu siz ancaq eşidə bilərsiniz və yazmalısınız. Yəni, bu vəziyyətdə inzibati resurs sayəsində, hansı seçki başqa kənar müdaxilə sayəsində Milli Şuranın imkanları çox məhduddur və ona görə də biz o seçkiyə qatılmaqla seçkinin ədalətliyinə, seçkinin gerçəkçiliyinə, obyektivliyinə hansı bir töhfə verə bilmərik. Amma biz o seçkiyə qatılmaqla birincisi seçkini legitimləşdirə bilərik ki, ölkənin sizə dediyiniz kimi əsas müxalifət qüvvəsi, insanların inandığı deməli, müxalifət təşkilatı bu seçkiyə qatılırsa, seçki nisbətən legitimlik də onu qazandırır. Və digər tərəfdən biz vətəndaşların gözündə də biraz hörmət itirərik. Çünki onlar da bilirlər ki, bütün xalqımız da bilir ki, bu seçki deyil, bu bir tamaşadır. Və Milli Şura həmişə özünə hörmət qoymağa çalışan təşkilat olub. Məsələn, mən əvvəlcədən saxtalaşdırıldığını bildiyim seçkidə iştirak edirəmsə, demək, mən özümə hörmət qoymuram və seçicim də mənə o dəyəri verə bilər. O baxımdan mən hesab edirəm ki, Milli Şuranın bu seçkilərdə iştirak etməməsi düzgün qərardır. Düzdür, mən demirəm ki, bu ən gözəl qərardır. Mən demirəm ki, bu vəziyyətdən çıxış yoludur. Mən demirəm ki, Milli Şura seçkilərdə iştirak etməməklə biz ölkədə deməli, proseslərin sürətlənməsinə və inkişafına töhfə veririk. Sadəcə bu iki pisin arasından seçə biləcəyimiz daha az pis variantdır. Yəni, idealda o variant yaxşı olardı ki, normal seçki olardı. Biz də təbii ki, bütün siyasi qüvvələrin özünü təsdiq forması olan, yeganə özünü təsdiq forması olan seçkilərdə iştirak edib gücümüzü sınayardıq və bununla xalqımıza xidmət edərdik. Bu mümkün olmadığı şəraitdə bizim bugün gücümüz sadəcə o saxtakarlıqda iştirak etməməyə çatırsa, bunu da biz edirik və mən hesab edirəm ki, bizim əziz izləyicilərimiz də, əziz xalqımız da bunu anlayışla qarşılayır və buna, bu məsələdə bizə dəstək verir. Onda buradan növbəti sual çıxır ki, Milli Şura daim dinc yolla hakimiyyətə gəlmək uğrunda mübarizə aparır və hər dəfə də qeyd edir ki, ölkədə hər hansı bir ixtişaşın törədilməsinə qarşı durmaya gedilməyəcək və bunun tam olaraq əleyhinədir. Bir mənalı. Onda seçkilər yolu tutulmursa, bu hakimiyyətdən demokratik seçki gözlənilirmi? Yəni, belə bir hal baş verə bilərmi? Bilirsiniz, çox maraqlı sualdır və çox konseptual sualdır. Təşəkkür edirəm. Çoxları bu sualı verirlər və bu sual üzərində düşünürlər. Bilirsiniz, hakimiyyətə təzyiqin yolları var. Biri var, o siz dediyiniz deməli, zorakılıq yolu hansı ki Milli Şura rədd edir. Bu qanlı qadalı yoldur. Bir mənalı olaraq biz o yolu rədd edirik və o yolu gedən, o yolu getmək niyyətinə düşən, onu ağlından keçirən qüvvələrlə əməkdaşlığı belə təsəvvür etmirik. Bizim yolumuz dinç, sivil, islahatlar yoludur, konstitusiyon yoludur və biz əslində bugünə qədər bu qədər məhrumiyyətləri yaşaya-yaşaya bir dəfə də olsun qanunun çərçivəsindən kənara ona görə çıxmamışıq ki, bizim bu addımımız cəmiyyətdə deməli, zəncirvari reaksiya doğura bilər. Yəni, Milli Şura rəhbəri hansı bir qanunsuz addım atar, təsəvvür edin, Əli bəyə qarşı işgəncə baş verdi. Tutam ki, Milli Şuranın rəhbərliyi hansı bir işgəncə ona adekvat reaksiya, polisə adekvat reaksiya rəvac verirsə, bu zəncirvari reaksiya törədə bilər. İnsanlardan kimsə, tutam ki, bizi dəstəkləyən, Əli bəyi sevən, müxalifəti deməli, mövqeyini paylaşan insanlar bu axına qoşula bilər və bu ölkəmizi xaosa sürükləyə bilər. Ona görə də biz hətta özümüzə qarşı olan işgəncələrə də dözürük, özümüzə qarşı haqsızlıqlara da dözürük və xalqa müraciət edirik ki, bu yoldan qəti surətdə istifadə etmək olmaz. Bu, o sərt yoldur və biz bu yolu qəbul etmirik. Ancaq bizim hakimiyyətə təzyiq etmək üçün imkanımız olmalıdır. Siz bu məsələdə tamamilə haqlısınız ki, yəni belə də davam edə bilməz axı. Bu gedişatla biz heç vaxt
demokratik seçkin keçirməsinə nail ola bilmərik. Biz hakimiyyətə təzyiq etməliyik, amma bu təzyiq zorakı təzyiq olmalı deyil. Bu, yumşaq təzyiq olmalıdır. Yumşaq təzyiq isə xalqın kütləvi etirazı ilə ifadə olunan, meydanlarda, küçələrdə dinç, sivil etirazlar formasında ifadə olunan təzyiqdir ki, insanlar sadəcə öz konstitusiyon hüquqlarından, Azərbaycan Respublikası Konstitusiyasının 49-cu maddəsində təsbit olunmuş sərbəst toplaşma azadlığından, Avropa Konvensiyasında təsbit olunmuş, beynəlxalq bütün deməli Azərbaycan tərəfi olduğu beynəlxalq müqavilələrdə təsbit olmuş sərbəst toplaşma azadlığından istifadə edirlər, bu konstitusiyon hüquqdan istifadə edirlər. 10 minlər olaraq, 100 minlər olaraq meydanlara çıxırlar, dinc bir şəraitdə çıxırlar. Heç kimə təzyiq etmədən, heç bir zorakılıq etmədən, dövlət hakimiyyət orqanlarına qarşı hansısa bir zorakılıq əməlləri törətmədən, mədəni bir şəkildə, sivil bir şəkildə öz iradələrini ifadə edirlər və bununla da hakimiyyətə yumşaq təzyiq göstərirlər. Bizim Milli Şura olaraq seçdiyimiz yol bundan ibarətdir və açığını deyim ki, bu yumşaq təzyiq olmasa Azərbaycan hakimiyyəti heç bir islahata getməyəcək, Azərbaycan hakimiyyəti geri çəkilməyəcək və azad, ədalətli, şəffaf və rəqabətli seçkilərin keçirilməsi üçün imkanlar yaratmayacaq. Güldəgül xanım, gündəmi tutan bir mövzu var. Evropamda və 3-cü mikrorayon bazarında baş verən yanğın və ardıca Lökbatanda baş verən uşaq yaradıcılıq mərkəzində baş verən partlayış. Bu hadisələrdən sonra cəmiyyətdə belə bir fikir yaranıb ki, bunlar hamısı zəncirvari olaraq qəsdən törədilir. Siz necə düşünürsünüz? Bu təsadüfdür, yoxsa hakimiyyət daxili mübarizə? Mən düşünürəm ki, bu hakimiyyət daxili mübarizənin təzahürləridir. Zatən Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov da əslində çox ehtiyatlı adam olan və mediyala ünsiyyətə həvəs göstərməyən, hər zaman suyu da üfür-üfür içən, xüsusilə son zamanlar mətbuatdan qaçan, hansısa bir ictimai yerlərdə görünməkdən qaçan belə bir keçmiş fövqəli nazir, artıq onu fövqəli nazir adlandırmaq da olmaz, o açıq şəkildə bəyan etdi ki, bazarları yandırırlar. Yəni, bildirdi ki, yəni buna bənzər fikir səsləndirdi. Yaxşı, gəlin görək, bazarları yandırırlarsa, burada ilk ağla gələn versiyondan ibarət ola bilər ki, o bazarı sahibi yandırır ki, bunun qarşılığında böyük, deməli, sığorta haqqı alsın. Amma Azərbaycan şəraitində biz bilirik ki, o bazarların sığortası yoxdur və əgər o bazarlar yansa belə, sığorta olsa belə, o bazarlara görə ödənilən sığorta bazarın yanacağı halda insanlara dəyən zərərdən 1000 dəfələrlə az olacaq. Yəni, avtomatik olaraq o bazar sahibinin onu yandırması variantı aradan çıxır. Məsəl üçün, biz bunu xaricdə çox görürük ki, xaricdə o filmlərdə də görürük, dediktivlərdə də görürük ki, əmlak sahibi maraqlı olur əmlakını yandırmaqda. Çünki, məsəl üçün, Avropada, Amerika Birləşmiş Ştatlarında əmlaka dəyən ziyan onun tam həcmi qədər ödənilir. Ona görə insanlara bəzən maraqlı olur ki, hə, maşını köhnəlir, o maşını yandırsın və dövlət sonra o maşının pulu həcmində ona deməli, sığorta haqqı ödəsin və bununla da getsin təzə pul alsın. Ona görə xaricdə bu məsələlərə çox ciddi nəzarət var ki, yoxlayırlar ki, insan bunu qəsdən eləyib, eləməyib. Ancaq Azərbaycanda təsəvvür edin, sənin əmlakının dəyəri, bilmirəm, 10 milyonlarla ölçülür. O bazarların dəyəri, yəqin ki, oradakı yanan əmlakın dəyəri 10 milyonlarla ölçülür, böyük həcmdədir. Və sən o bazarı yandırsan, hətta sığortan olsa belə, sən uzaqbaşı oradan, məsəl üçün, 3 milyon, 5 milyon alacaqsan. 50 milyon pul itirib 5 milyon almaq, təbii ki, bu heç bir sahibkarın ağlına gələ bilməz və üstəlik sahibkar o əmlakın sahibləri ilə də ömür billah üz-göz olmalıdır, onlar qarşısında məsuliyyət daşıyır. Ona görə burada artıq Kəmaləddin Heydərovun deməyi açıq bir mesajdır. O, açıq şəkildə bildirir ki, bazarlar yandırılıb və bu zaman bazarları yandırmaqda kim maraqlı ola bilər? O bazarların yanmasından heç nə itirməyən şəxslər, yəni kənar şəxslər. Bu da artıq hakimiyyət daxili mübarizəyə, klanlar arası mübarizələrə işarədir, etirafdır və mən düşünürəm ki, yaxın zamanlarda bu mübarizə daha kəskin və daha açıq xarakter alacaq və zətən cəmiyyəti də, ictimai fikri də nəzər salsaq, cəmiyyət də bunu məhz belə, bazarların yanmasını belə qiymətləndirir. Çünki bilirsiniz, bu ağlabatan deyil ki, bu boyda bazarlar yanır və onları söndürmək olmur. Ondan əvvəl Diglas ticarət mərkəzi yanmışdı və sanki o bazarların yanıb sönməyinə qədər gözləmişdilər, sonra bazarlar söndürülmüşdü. Və ya Fövqəladə Hallar Nazirliyinin
o müdaxiləsindən danışmıram. Biz o deməli şlanqların vəziyyətini gördük, su buraxan şlanqları gördük. Sonra ətrafda olan insanların üzərinə deməli su buraxan, deməli su tökən vertolyot helikopterləri gördük. Belə vəziyyətdə aydındır ki, çox ciddi suallar yaranır və mənim düşüncəm ondan ibarətdir. Əlbəttə mənim əlimdə faktlarım yoxdur, sübutlarım yoxdur, amma mən öz ehtimalımı ifadə edə bilərəm ki, yalnız onu ehtimalımı ifadə edirəm ki, bu klanlar arası mübarizənin deməli fəsadlarına çox bənzəyir və yəqin ki, elə belədir. Bu məqamda bir sual verim sizə. Elə bu dəqiqələrdə aldığımız məlumata görə Ağstafanın icra başçısı Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilib, səbəb kimi onun rüşvət alması göstərilir. Sizcə bu bəhanədir, yoxsa yenə də klanlar arası savaş? Mən Nizaməddin Quliyev çox gözəl tanıyıram. Çünki ondan öncə Goranboyun icra hakimiyyətinin başçısı vəzifəsində çalışırdı və mən də bilirsiniz ki, Goranboydan millət vəkili olmuşam, Goranboyluyam əslən. Mən o insanla ünsiyyətdə çox olmuşam və onun o rayonun insanların başına hansı oyunlar açdığını, hansı zülmlər etdiyini görmüşəm. Mənə qarşı hansı cinayətlər törətdiyini görmüşəm. Yəni, təsəvvür edin, icra nümayəndələrini məcbur edirdi ki, gedin cəmaatı yığın, onlar aksiya keçirsinlər, piket keçirsinlər ki, biz Gültəkin Hacıbəylini istəmirik, biz ona qarşıyıq və həmin icra nümayəndələri də buna etiraz eləyəndə ki, axı cəmaatı biz çıxara bilmirik, cəmaat etiraz eləyir, deyirdi ki, onlara torpaq söz verin, onlara deməli, nə bilim, ot söz verin ki, yəni otlaqlar biçiləndə sizə ot verəcəyik və ya başqa şeylər söz verin, bunlara məcbur eləyin. Bunun üstündə bunu etməkdən imtina eləyən icra nümayəndələrini polislə hədələyirdi, polis aparırdı, həbs elətdirirdi. Mən hətta xatırlayıram, bir nəfər bizim icra nümayəndəsi, özdə o heç əslən Goranboylu da deyildi, yəni Göyçəli idi, Ermənistan qaçqını idi. Onu həbs edib polis bölməsində saxlayırdılar ki, mənim əleyhimə insanları qaldırmadığı üçün cəzalandırsınlar. Və mən xatırlayıram, onun anası, mən o qadının qarşısında baş əyirəm. Onun anası əlində bir deməli butulka dolu deməli benzin polis idarəsinin qarşısına getmişdi və polis rəisinin qarşısına çıxmışdı ki, mən bu dəqiqə bu benzinlə özümü yandırıb öldürəcəm, ancaq sən mənim oğlumu üzə duran və iş verən edə bilməzsən. Mənim oğlum mənim bir oğlum Qarabağ savaşında qurban gedib, mən razıyam mənim oğlum ikinci dəfədə, mənim ikinci övladımı da mən itirməyə razıyam. Amma bizə o damğa dəyməyəcək ki, biz kiminsə üzünə duraq və haqsızlıq eləyək. Biz bunu etməyəcəyik. Yəni, belə dəhşətlər yaşamışam mən, belə hadisələr baş vermişəm və mənə qarşı Nizaməddin Quliyevin etdiyi bütün haqsızlıqları bir kənara qoyuram, onlardan keçmirəm. Mən həyatım boyu onu bir fakta görə danışa bilim, bağışlamayacaq, mən indi də danışanda həyəcanlanıram. Bizim rayonun deməli, baş həkimi Faiq Abdullayev adlı çox gözəl, çox ləyaqətli, çox mərd bir insan var idi. Faiq Abdullayevin qardaşı Qarabağ döyüşlərində şəhid olub özdə. Yəni, onlar əslən tərtəridirlər. Faiq müəllim isə Goranboyda yaşayırdı və Goranboyda baş həkim işləyirdi. Bir qardaşı da Qarabağ döyüşlərində şəhid olub. Adam şəhid qardaşıdır. Nizaməddin Quliyev həmin insanı kabinetində öldürən adamdır. Nizaməddin Quliyev onu, çünki Faiq müəllim rəhmətə gedəndən sonra onun xanımı mətbuata geniş açıqlama verdi və bildirdi ki, mənim həyat yoldaşımı Nizaməddin Quliyevin kabinetində öldürüblər və sonradan xəstəxananın 3-cü mərtəbəsindən özünü atıb, belə bir səhnə quraşdırdılar, onu 3-cü mərtəbədən atdılar və belə. Yəni, Azərbaycan tarixində yeganə icra başçısıdır ki, baş həkimini, çünki xanımının dediyinə görə, Faiq həkimin xanımının dediyinə görə Nizaməddin Quliyev ondan 60 min manat pul tələb eləyirmiş. Eyni zamanda o zaman Faiq Abdullayevin Yeni Azərbaycan Partiyasının Goranboy rayon təşkilatına sədr seçilmək məsələsi var idi və rayonda çox nüfuzlu insan idi, hamıya kömək eləyən insan idi. Yəni, kəsi buna baxmadan, indi bəzi həkimlərdə olur da, yəni pul almamış iş görmürlər. Allah ona qəni-qəni rəhmət eləsin, qəbri nurla dolsun, nur içində yatsın. Yəni, o kəsi varlı demədən, hamıya əl uzadan adam idi və ona görə də xalq arasında nüfuzu olan adam idi. Və təbii ki, o Nizaməddin Quliyev də qorxdu ki, deməli, Faiq həkim YEPA sədr gələ bilər, sonra onu yeri gəlmişkən, onu işindən çıxartmaq üçün
4 ay Səhiyyə Nazirliyi dirəşdi, onu işdən çıxartmırdılar. Amma Nizaməddin Quliyev Prezident Administrasiyasında hamilərinin dəstəyi ilə, daha öncə onun hamisi Ziya Məmmədov idi, sonra isə Ramiz Mehdiyev. Əsasən Ramiz Mehdiyevin dəstəyi ilə Faiq Abdullayev da işdən çıxartdı, sonra bu ölüm işini də ört-basdır etdi. Digər bank makinasiyaları da var idi. Ona görə də yəni bugün mən ən çox özümə qarşı, qohumlarıma qarşı, çox əzablar, əziyyətlər yaşamış doğmalarıma qarşı edilən haqsızlıqlardan çox Faiq müəllimi gözümün önündən gətirirəm və ona görə deyirəm ki, yəni ədalət o insana, öz yerini tapdı. Mən bunu ədalət də deməzdim. Əslində, bugün Faiq Abdullayev həyatda yoxdursa, cavan yaşında həyatını itiribsə, övladları yetim qalıbsa, yəni körpə yaşlarında, bu tam ədalət də deyil, amma istənilən halda qoy, hər kəsə görkü olsun ki, insan bu həyatda etdiyini yaşamadan ölməz. Yəni, bu qədər haqsızlıq etmək olmazdı və eyni zamanda mən üzümü Azərbaycan hakimiyyətinə də tutub demək istəyirəm ki, Nizaməddin Quliyev kimi insanlar çoxdur. O tək deyil. Onun kimi icra strukturlarında çalışan icra başçıları da, məmurlar da çoxdur və bu millət ona görə hakimiyyətə qarşı bu qədər qəzəb püskürür. Ki, rayonların əksəriyyətində bir Nizaməddin Quliyev var. Düzdür, ola bilsin ki, onun daha mədəni formasıdır, onun daha rəhimli formasıdır. Yəni, onun qədər zülümkar deyil, onun qədər qəddar deyil. Amma bu, ümumi bir bəladır və məhz buna görə də insanlarda dövlətə qarşı güvənsizlik, hakimiyyətə qarşı güvənsizlik həm də buna görə yaranır ki, insanlar gözlərinin qarşısında bu qədər dəhşətləri, bu qədər cinayətləri görürlər və illər uzunu bu cinayətlərin ört-basdır edilməsini görürlər. Deməli, həmin o Nizaməddin Quliyevin deməli, bank müdürü işləyərkən böyük miqdarda yeyinti faktları var idi. Ona görə ona cinayət açılmışdı. O da hamilərinin, Ramiz Mehdiyevin, Ziya Məmmədovun dəstəyi ilə o işdə örtü bağlandı. Ondan sonra onun oğlunun Busbankda yarım milyonluq yeyintisi var, Kapital Bankda o əmanətlərin qaytarılması zaman yarım milyonluq yeyintisi var idi. O vaxt yadınızdadır, mətbuat da yazdı ki, Nizaməddin Quliyevin oğlu xalq artistlərinin birinə yarım milyon pul xərcləyib. O məsələni də himayədarlarının köməyi ilə ört-basdır etdilər. Yəni çox saylı belə cinayətlər oldu, çox dəhşətli belə faktlar oldu, cinayətlər oldu və təbii ki, mənə qarşı çox dəhşətli cinayətlər oldu, qohumlarıma qarşı, amma təbii ki, bu cinayətlərin kulminasiyası Faiq Abdullayeva qarşı olan cinayət idi və mən ümid eləyirəm ki, gec də olsa, ən azı Faiq müəllimin övladları o ədaləti görməlidirlər, onların haqqıdır. Onda belə çıxır ki, Ramiz Mehdiyev vəzifəsindən azad olunmasaydı, Nizaməddin Quliyevin cinayətləri davam edəcək. Nizaməddin Quliyev çox ciddi şəkildə himayə olunurdu. Onun hətta oğlu Ramin Quliyev Nərimanov rayon məhkəməsinə hakim təyin olmuşdu. O təyin olunanda inanırsınız, biz hamımız şokdaydıq, çünki çox ciddi səhhətində problemlər var idi yəni o adamın. Yəni mən indi detallarına getmək istəmirəm. Belə bir adamın hakim təyin olunması, yəni aydındır ki, çox ciddi dəstək kömək vasitəsilə olmuşdu və mənə elə gəlir ki, artıq bu düğünlər də açılacaq, bu işlər də çözüləcək. Gültəngin xanım, son sualımız tamaşaçı sualıdır. Tamaşaçılarımızdan biri soruşur ki, Milli Şura Oqtay Gülalıyev qəzası ilə bağlı nəyə görə ictimai komissiya yaratmadı? Yaxşı sualdır, maraqlı sualdır. Bilirsiniz, elə məsələlər var ki, onları danışmaq olur, elə məsələlər. Biz təəssüflər olsun ki, Azərbaycanda çox çətin bir vəziyyətdəyik Azərbaycan müxalifəti və bizim bayaq dediyim kimi, necə ki seçkinə bağlı əlimiz qolumuz bağlıdır, indi də əlimiz qolumuz bağlıdır. Bizim hətta ən əziz, ən istəkli, ən fədakar, mən tam mənasıyla deyirəm ki, biz hamımız zəhmət çəkirik, amma şəxsən mən öz adıma deyirəm ki, mən Oqtay bəyin elədiklərini heç onda birini də eləyə bilməmişdim. Çünki onun Tərtər və Gəncə məsələsi ilə bağlı, təkcə bu iki işlə bağlı öz üzərinə götürdüyü məsuliyyət və etdiyi fədakarlıq bu Azərbaycan tarixinə qızıl hərflərlə yazılan fədakarlıqdır. Çünki adam faktiki olaraq ölümün üstünə gedirdi. Bu boyda riskli addım atırdı və hər dəfə də biz ona deyirdik ki, Oqtay bəy ehtiyatlı olun, Oqtay bəy ehtiyatlı olun. Həm də axı gəlib davamlı şəkildə təqib olunduğunu bizə deyirdi, davamlı şəkildə təzyiqlərə məruz qaldığını. Mən şəxsən çox narahat idim. Hamımız narahat idik. Ona deyirdik ki, Oqtay bəy çox xahiş edir, ehtiyatlı olun. Cəmil müəllim Amerika getməmişdən öncə sentyabrın əvvəli ondan çox ciddi söhbət eləmişdi ki,
ehtiyatlı ol, yolu keçəndə ehtiyatlı ol, yemək yiyəndə ehtiyatlı ol, hər adamla görüşmə və s. belə söhbətlər var idi. Çünki biz bilirdik ki, faktiki olaraq təsəvvür edirsiniz, bir dövlət aparatının etdiyi cinayəti, böyük bir cinayəti tək baş nöqtə Gülalıyı başda ortaya qoydu. Və o baxımdan onun fədakarlığı, yenə deyirəm, biz hamımız böyük işlər görürük, imkanımız səviyyəsində, amma onun fədakarlığı doğrudan bir ayrı bir qəhrəmanlıq idi bu, sadəcə fədakarlıq deyil. Ona görə də bizim üçün Oktay bəy ən əziz və ən doğma bir insandır. Yəni, bizim ürəyimizin bir parçasıdır. Amma nə yazıq ki, bizim əlimiz, qolumuz bağlıdır, biz ona faktiki heç nə eləyə bilmirik. Onun Türkiyə getməyə də Heydər Əliyev fondunun vəsait hesabına oldu, orada bugünkü müalicəsi də onun hesabınadır. Bəli, bizim gücümüz ona çatdı ki, o Azərbaycanda müalicə alarkən onun burada müalicə xərclərinin hamısını Milli Şura ödədi, dostları ödədi. Yəni, tutam ki, bir bilmirəm, 6000 idi, 7000 idi, nəsə, bizim ona gücümüz çatırdı. Amma onu Türkiyə təyyarə ilə aparmaq, özünüz bilirsiniz ki, o böyük xərcdir, 50000, 60000 və ya Türkiyədə müalicəsi çox böyük müalicədir. Onun, deməli, reanimasiyada yatdığı hər günə görə $3600 vəsait ödənilirdi Amerika xəstəxanasında. İndi artıq palataya keçirilib $800. Yəni, açıq deyək ki, bu bizim imkanlarımızın xaricindədir. Və siz yəqin də başa düşürsünüz də, biz istər-istəməz bu acı həyatın istehzasıdır, ironiyasıdır. Bugün Oktay bəyin yaşaması üçün Heydər Əliyev fondundan asılı vəziyyətdəyik, ailəsi də. Və biz addımlar atarkən təbii ki, onun ailəsinin istəyənlərini nəzərə alırıq. Biz ailəsinin, məsəl üçün, biz əvvəl-əvvəl çox bu məsələləri gündəmə gətirdik, amma sonradan da başa düşdük ki, yəni elə məsələlər var ki, yəni, biz bugün necə deyilər, hansı bardasa bir girov vəziyyətindəyik. Bizim tək istəyimiz ondan ibarətdir ki, Oktay Gülalıyev yaşasın. Yəni, biz onun yaşaması üçün bütün hər şeyi gözə almağa hazırıq. O hadisə insanların gözü qabar, qarşısına baş verib. Bugünə qədər o hadisələrin video, deməli, görüntüləri yoxdursa, bugünə qədər o bu taksinin deməli, daha öncəki hərəkət trayektoriyası ictimaiyyətə açıqlanmırsa, bugünə qədər Daxili İşlər Naziri Oktay bəyin özünə az qala suç çıxarır, günah yüklüyürsə ki, telefondan danışırdı, məsuliyyətsizlik edib. Bəncə, buradan artıq bizim duyarlı və düşüncəli izləyicilərimiz özləri nəticə çıxara bilərlər. Amma reallıq bundan ibarətdir ki, biz bugün Oktay bəyin yaşamasını istəyirik. Bizim üçün əsas odur. Yəni, bugün kiməsə yarlıq yapışdırmaq, kiməsə nəsə demək, bu artıq bəlkə də növbəti mərhələdir, bu artıq bəlkə də heç keçmişdə qalıb, buna qayıtmağa da lüzum yoxdur. Bizim üçün əsas məsələ Oktay bəyin yaşaması. Gütəngi xanım, təşəkkür edirəm, çox sağ olun. Mən təşəkkür edirəm dəvətinizə görə, qorlar arzulayıram. Sağ olun, çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli idi. Sağ olun, salamat qalın.